ATƏT-in fəaliyyətdə olan sədri Miroslav Layçakın Bakı səfərinin gündəliyində duran əsas məsələ Ermənistan-Azərbaycan Dağlıq Qarabağ münaqişəsidir. Slovakiya ATƏT-dəki sədrliyinin elə ilk günündəcə regionda uzanmış münaqişələrin nizamlanması və ATƏT məkanında konfliktlərin qarşısının alınması məsələsini prioritet kimi elan edib. ATƏT-in fəaliyyətdə olan sədrinin bölgəyə səfəri mən deməzdim ki, yaxşı və ümidverici bir zamanda baş verir. Çünki biz yenə də Ermənistanın rəsmi dairələrinin təxribat siyasətinin şahidi oluruq. Biz son günlər dəfələrlə eşitməli oluruq ki, Ermənistan Azərbaycana torpaq qaytarmaq niyyətində deyil. Sonra onlar güya Araz çayının sahillərində işğal olunmuş torpaqlarda yeni bir yaşayış məntəqəsi tikmək, inşa etmək niyyətindədirlər. Yəni, ümumiyyətlə bunlar və bu tərzdə olan bəyanatlar, sonra açıqlamalar, onlar sülh prosesinə, ümumiyyətlə danışıqlar məfkürəsində pozitiv, ümidverici bir nüvə gətirmir. Slovakiya ATƏT-in sədri qismində Dağlıq Qarabağ münaqişəsinin həllində aktiv şəkildə iştirak etməyə hazırdır. Lakin beynəlxalq məsələlər üzrə Rusiyalı ekspert Yevgeni Mikhailov bu səfərin nəticə verəcəyinə şübhə ilə yanaşır. Fikrimcə, ATƏT sədri Miroslav Layçakın Azərbaycana səfəri gözlənilən nəticəni verməyəcək. Ola bilər ki, gözəl çıxışlar olsun, gürultulu sözlər eşidilsin, amma nəticəsi olmayacaq. Biz neçə illərdir ki, beynəlxalq təşkilatların Dağlıq Qarabağ münaqişəsinin həlli üçün çalışdığını görürük, amma nəticədə heç nə baş vermir. Politoloq Tofiq Abbasovun fikrincə, münaqişənin tərəfləri dialoqun davam etdirilməsində danışıqların daha konstruktiv səviyyəyə çatdırılmasına maraqlıdır. Buna ilk növbədə ATƏT-in Minsk qrupunun həmsədrləri çalışmalıdır. Hal-hazırda məhz Avropa təsisatları, sonra Minsk qrupunun həmsədrləri onlar gərək təcili yardım səviyyəsində prosesə müdaxilə etsinlər, Ermənistanı ağla gətirsinlər, onun məsuliyyətini onun yadına salsınlar ki, Ermənistan bu prosesdə dağıdıcı rolundan geri çəkilməlidir. Çünki bu baş verməsə, mütləq şəkildə artıq Azərbaycanın B planı işə düşəcək. Biz bilirik ki, Azərbaycan onsuz da Ermənistanı 4-5 dəfə bütün göstəricilərdə üstələyir. Bu həm hərbi sənayeyə aiddir, həm bizim ordumuzun hazırlığına aiddir, həm bizim texniki təchizatımıza aiddir. Ümumiyyətlə, bütün göstəricilərdə bir daha deyiləm, Azərbaycan 4-5 dəfə Ermənistanı üstələyir. Analitiklər hesab edirlər ki, əgər beynəlxalq ictimaiyyətin nümayəndələri hərbi əməliyyatların bərpasını istəmirsə, onda onlar diqqəti Ermənistana yönəltməlidirlər və Ermənistandan münaqişənin həlli ilə bağlı aydın mövqe ortaya qoymağı tələb etməlidirlər. Fərəz Sabirqızı, İsmir Əliyev, Rəşad Ağamalıyev, CBC.